Seyid Hüseyn, bir küçənin tarixi hekayə. Siz bunu uydurulmuş, xəyali bir əfsanə zənn etməyiniz. Bu yaxın keçmişimizin, həqiqi həyatımızın bir səhifəsidir. Tarixini yazmaq istədiyimiz küçə Azərbaycanlıların yalnız indi deyil, 25-30 il əvvəl dəxi mədəni və siyasi mərkəzi hesab olunan Bakıda idi. Bir tərəfində Qasım bəy, o biri tərəfində Təzəpir məscidləri bulunurdu. Ha belə Hacı Pirverdi məscidi ilə Hacı Əbülhəsən məscidi bu küçənin şərq və qərb cəhətlərini təyin edirdi. Bu küçə şərq düşüncəsi ilə qərb zehniyyətini, İslam mədəniyyəti ilə Avropa kulturasını, keçmiş həyatımız ilə gələcək yaşayışımızı öz ağuşuna almışdı. Orada 4-5 qatlı ali, möhtəşəm imarətlər olduğu kimi əski, alçaq, günəş görməz, xırda evciklər, daxmalar da vardı. Əski üsul mədrəsələri, mollaxanaları ilə yan-yana yeni üsulda ibtidai, ali, ibtidai məktəblər də mövcud idi. Bu küçəni tirməşal qurşaq tacirləri ilə boğazı qalistoklu fabrikant və mədənçiləri, başı sarıqlı axundları ilə başı silindirli ziyalıları, qolçomok möhtəkirləri ilə əlinin əməyi ilə keçinən əməkçiləri bir ailə əfradı kimi bir-birini tanıyır, bir müqəddərat daşıyırdılar. Bir zamanlar bu küçədə çox şənlik vardı. Hacı Aslan buranın ruhu idi. Hər kəs onu bilir, ona ehtiram edərdi. Bu küçədə yaşayan ixtiyar, gənc, böyük, kiçik, qadın və qızlardan bir adam tapılmazdı ki, Hacı Aslanın söyüşlərini, hər zaman əlində gəzdirib çəkdiyi çubuğu qədər qaba lətifələrini eşitməsin. Hacı Aslanın səsi hər vaxt bu küçədə eşidilərdi. Hacı Aslan bu küçənin hər şeyi idi. Təbir caiz görülsə, demək olar ki, Hacı Aslan bu küçənin jandarmarı misalındaydı. O burada ağa, rəis, ağsaqqal hesab olunurdu. Bakı bələdiyyəsində onu xalq nümayəndəsi və cəmaat vəkili tanıyıb bilərdilər. Böyük tacir və mədənçilər, Avropa və Kərbala təhsili görmüş hüquqşünaslar və axundlar, şəhərin müqəddaratını həll edən Glasnolar yanında Hacı Aslanın nüfuz və hörməti olduğu kimi, onun sözü və hökmü çayçı dükanlarında, qumarxanalarda, yeraltı padvallarda, keçmişləri qaranlıq cayıl-cuyul arasında da keçərdi. Bu küçədə vaqe olan hər bir cinayət, qətl və qarət Hacıya xəbər verilərdi. Hələ bəzilərini o 2-3 gün əvvəl bilərdi. Hasili Hacı Aslan çox böyük adam idi, çünki o möhtərəm bir tacir, nüfuzlu bir məhəllə rəisi və ağsaqqalı, hər yerdə sözü keçər, bir cəmaat nümayəndəsi idi. Bahar yeni girmişdi. Küçələrdə böyük bir qələbəlik vardı. Novruz bayramı olduğu üçün xalq bir-birinin görüşünə gedirdi. Hacı Aslan əmr etmişdi ki, məhəllə içərisində evlərin qapıları möhkəm qapanmalıdır. O körpə tazlarına dovşan tutmaq, ovçuluq öyrədəcəkdi. Hacı yoğun vücudu ilə ata minmiş, çöldən tutulan bir dovşanı xam tazılara göstərərək bir qədər məsafədən buraxdırmışdı. Özdə qaçan tazıların ardınca "Ha atam, ha!" deyərək atını çapırdı. Küçədə böyük bir gürültü vardı. Çoluq çocuq bir-birinə qarışmışdı. Hər kəs canının qorxusundan bir bucağa qısılmışdı. Zavallı dovşan girməyə bir deşik arayırdı. Bu halda onun qarşısına əski bir ev çıxmışdı. Bu evin qapısı altında su yolu vəzifəsini görən bir dəlik bulunurdu. Dovşan oradan həyətə keçmiş, gizlənmişdi. İtlər qapıda atılıb düşərək hürür, Hacı Aslanın da söyüş səsi onlara qarışmışdı. Hacı acıqlanmışdı. Məhəllə içərisində kimsənin ixtiyarı yoxdur ki, onun sözündən çıxsın. Ev sahibi qapısını bağlamışdısa da, altındakı su yolunu açıq buraxmışdı. Hacı Aslan onun üzünə hər bir şeyini, arvadını, bacısını, qızını, hətta bələkdəki uşağını da söyürdü. Zavallı adam qorxmuş halda üzr istəyirdi. Evdəki arvad uşaq bir-birinə qarışaraq qorxularından ağlaşırdılar. Hacı Aslan söydükcə qızışır, qızışdıqca söyüşünü qəlizləşdirirdi. "İstəyirsən," deyirdi, "bu saat o evdə ağlayan arvadını küçənin ortasına çəkdirib bu qədər adamın qarşısında ağac soxdurum." Hacı Aslan istədiyini yapa bilərdi, o dediyini bacarardı. Özünü sözündən çıxan, qarşısından keçərkən təzim edib salam verməyən bir adamın kim olursa olsun arvadını və ya qızını bu yolda təhqir etdirmək
Hacının əlindən gəlirdi. Məhəllə içərisində oğurlanıb da bir neçə gün naməlum yerlərdə saxlandıqdan sonra gözü yaşlı evlərinə qayıdan gənc qızlar, göyçək oğlanların faciələrini hər kəs bilirdi. Yazıq adam dodaqlarının rəngi qaçmış halda təqsirinin bağışlanmasını istəyirdi. Siz ancaq qapıları bağlayınız demişdiniz, başqa bir şey söyləməmişdiniz, yoxsa bizim həddimiz nədir ki, sizin əmrinizdən çıxaq? Hacının acığı soyuyacaq halda değildi. Lakin bizim həddimiz nədir ki, sizin əmrinizdən çıxaq cümləsi onun xoşuna getdi. O belə itaətkarana sözləri eşitməyi sevərdi. Yumşaldı, onun təqsirindən keçdi. Bu dəfəlik sənin təqsirindən keçirəm. Allah ömrünü uzun eləsin. Allah sayənizi üstümüzdən əskiltməsin. İndi bu küçədə hər kəs hacının alicənablığından danışırdı. Bu adi bir hadisə idi. O qədər adi idi ki, kimsənin nəzər diqqətini cəlb etməmişdi. Kimsə onu 2 gün sonra xatırlamamışdı. Çünki bu kimi adi hadisələrin bir gündə bir neçəsini görməyə bu küçə xalqı adət etmişdi. O qədər adət etmişdilər ki, artıq belə şeylərə alışmışdılar. Fəqət bir hadisə bu küçənin həyatında fövqəladə hesab edildi. Mirsəqulunu bu küçədə hər kəs sevirdi. Çünki Mirsəqulu nə qədər igid, cəsur idisə də, bir o qədər də namuslu, haqsız işə razı olmayan bir adam idi. Hacı Aslanın paraxodunda muzdur idi. Aldığı maaşla 2 ailəni, özünü, 2 yetimi ilə dul bacısını saxlayırdı. Məhəllə içərisində Hacı Aslanı və adamlarının haqsız hərəkətlərinə yalnız Mirsəqulu etiraz edərdi. Dəfələrlə Hacı Aslanın adamlarının yapmaq istədikləri bir işi pozmuş və mane olmuşdu. Hətta bir-iki kərə tək başına onlar ilə çarpışmış, heç birisində məğlub olmamışdı. Hacı Aslan hər zaman Mirsəqulunun cəsarət və məharətini təqdir edərdi. Onu özünün adamları sırasına daxil etmək fikrində idi. Mirsəqulu Hacı Aslanın bu barədə olan təkliflərini qəbul etməmişdi. O namusu ilə yaşamaq, əlinin əməyi ilə keçinmək istəyirdi. Bunun üzərinə Hacı onu öz paraxodundan xaric etdirmişdi. Məqsədi Mirsəqulunu maddi cəhətdən sıxmaq idi. Onun bu tədbiri Mirsəquluya az təsir etmişdi, çünki o özünə başqa bir iş tapmışdı. Hacı Aslan ömründə birinci dəfə idi ki, istədiyini yapa bilmirdi. Mirsəqulunun əzmi onun bacarığı qarşısında sınmamışdı. Hacı Aslan beləliklə çıxılmaz bir mövqedə qalırdı. Mirsəqulunun xalq arasında get-gedə nüfuzu artırdı. O məhəllədə bir bidət qoyurdu. Biraz sonra başqaları da tapıla bilərdi ki, Hacı Aslanın, daha doğrusu öz ağalarının sözündən və əmrindən çıxaydı. Hacı Aslanın burada görəcəyi iş 2 ola bilməzdi. Mirsəqulunu başqalarına da ibrət olmaq üçün ortadan qaldırmaq, hər halda onun vücudu ortadan qalxmalı idi. Bu bir o qədər müşkül iş deyildi. Bunun üçün hacının bir işarəsi kafi idi. Orucluq günlərinin birində xalq məscid moizəsindən dağılarkən, Hacı Aslanın adamlarından 4-ü qəfildən əlləri silahlı Mirsəqulunun üzərinə hücum etmişdilər. Mirsəqulu yaralanmış, yerə yıxılmışdı. Qatilləri onun nəfəsini kəsmək istəyirdilər. Fəqət Mirsəqulu öz canını çox da ucuz təslim etmək istəmirdi. Yaralı halında daşıdığı silahı ilə müqabilədə bulunurdu. Məscid qarşısında böyük bir atışma davam edirdi. Bir neçə kənar adam yaralanmışdı. Hacı Aslanın yaptırdığı bu əməliyyat nəticəsində ortada 4 cansız cəsəd qalmışdı. Bunların birisi Mirsəqulu, ikincisi tamamilə yoldan keçən bitərəf bir adam, ikisi də Mirsəqulunun qatilləri. Əslinə baxdıqda bu hadisə bir o qədər böyük deyildi. Bu küçənin həyatında belə atışmalar çox görülmüşdü. Ha belə, nəticəsində 2-3 adamın ölüb yaralandığı bu əməliyyatlar da ilk dəfə vaqe olmamışdı. Fövqəladə adlandırılan bu hadisə tamamilə başqa idi. O günün sabahı bu məhəllədə bir küçə içərisində 4 qapının önündə tabut qoyulmuş. 4 damda salah çəkilirdi. Mirsəqulunun tabutu küçənin sağ tərəfində, onun öldürdüyü adamın da tabutu həmin küçədə, bir neçə adım məsafədə, sol tərəfdə qoyulmuşdu. Mirsəqulunun atalıq edib böyütdüyü 2 bacısı, uşaqları vardı. Bunun böyüyü 16-17 yaşlarında idi. Mirsəqulunun ölümü ilə
Hacı Aslanın acığı soyumamışdı. Məhəllə içərisində kimsənin ixtiyarı yoxdur ki, Mirzəqulu üçün heyfsilənsin və onun gəncliyini acısın. Buna baxmayaraq Mirzəqulunun bacısı oğlu qapı ağzında dayanaraq dayısı üçün səmimi göz yaşları tökürdü. Onun bu halı hacının əmrindən çıxmaqdan başqa bir şey değildi. Hacıya öldürülən adamlarının intiqamını almaq lazım gəlirdi. Tabutu yerdən hələ qaldırmamış Mirzəqulunun qapısında onun 16-17 yaşlı bacısı oğlu bir çox adamların gözü önündə küçənin ortasına çəkilərək vücudu dəlik-deşik edildi. Zavallı məsum uşaq öldürüldü. Siz bəlkə zənn edirsiniz ki, yuxarıda söylənən fövqəladə hadisə bu uşağın öldürülməsidir. Xeyr, səhv edirsiniz. Bu küçənin tarixində belə məsum uşaqların qanları töküldüyü ilk dəfə deyildi. Ondan əvvəl də bu küçədə uşaqlar öldürüldüyü görülmüşdü. Dağ kimi igid, cəsur qardaşını belə bir halda itirən bir bacının ağlayıb fəryad etməsi təbii bir hadisədir. Zavallı, bəxtsiz bacı evdə qardaşının müsibətində qızğın göz yaşları tökdüyü bir zamanda oğlunun küçədə öldürüldüyünü duyursa, yıxıla-yıxıla dışarı çıxıb oğlunu yerə sərilmiş və qanına bulaşmış bir halda görərsə nə yapa bilər? Qadın ağlamır. Onun göz yaşları artıq qurumuşdu. O yalnız əynindəki paltarını cırıb dağıdır, başını, saçlarını yolur, vəhşi və qorxunc bir səslə çığırır. Bu çığırtıların arasında qadının ağzından yalnız bir adamın adı eşidilirdi. Hacı Aslan! Bu qadın bir anadır, oğlu öldürülmüş bir anadır. O indi heç bir kəsdən qorxmur, kimsənin əmrini və təhdidini nəzərə almır. O bilərəkdənmi və ya bilməyərəkdənmi söylədiyi adı daha yüksəkdən təkrar edirdi. Hacı Aslan! Kimsə oğlunun ölüsü üzərində özünü həlak edən bu qadına yaxın düşmürdü. Hər kəs onun faciəsindən mütəəssir olmuş idi. Bir çoxları ağlayırdılar. Hacı Aslan bu mənzərəni görür, o hiss edirdi ki, açıqdan açığa yaptırdığı bu cinayət bir tədbirsizlikdir. Qadın onu biabır edir, onu sakit etmək lazımdır. Bu məqsədlə yaxın gələrək qadına təsəlli vermək istəyirdi. Səbr elə bacı, eybi yoxdur, qalx get evə. Qadın hacının bu sözlərini eşitmirdi. Ona bunların təsiri yoxdur. O baş üzərində duran adamın Hacı Aslan olduğunu bilmirdi. O çığırmasında davam edirdi. Evimi yıxdın Hacı Aslan, qapın çırpılsın Hacı Aslan. Hacının abrı gedirdi. Qadının səsini kəsmək lazım idi. Bəsdir həyasızlıq etdin, eyibdir sənin üçün. Qalx ayağa deyirəm sənə. Mümkün deyil, qadın həyasızlığında davam edir. Hacı Aslanın əmri nəzərə alınmır, qadının səsini kəsmək lazımdır. Hacı Aslan burada nə yapsa yaxşı olardı. O əsəbləşmişdi. İndi mən səni sakit edərəm, demişdi. Üzünü adamlarına tutaraq əmr vermişdi ki, qadının ikinci kiçik oğlunu da gedib evin içində öldürsünlər. Qadın əvvəlcə hacının bu əmrindən bir şey anlamamışdı. Fəqət sonradan hacının əli silahlı adamlarının evə tərəf getdiklərini gördükdə, onun təkrar etdiyi o biri oğlun da sözlərinin mənasını anlamışdı. Görürsünüz, fövqəladə hadisə işte bu idi. Çünki qadın indi çığırmırdı. O hacının ayaqlarını əvvəl qucaqlayıb, valla daha ağlamaram deyə yalvarırdı. Sonra onu buraxıb kiçik oğlunu müdafiə etmək məqsədi ilə evə tərəf getmək istəmişdi. Ayaqları tutmadığı üçün oğlunu aramağa gedən adamların ardınca sürünürdü. O nə ağlayır, nə çığırır, nə də yalvarır və ya birisindən kömək istəyirdi. O indi qəhqəhələr ilə gülürdü. Siz bəlkə bunu uydurulmuş, xəyali bir əfsanə zənn edərsiniz. Bu hadisə bizim yaxın keçmişimizin, həqiqi həyatımızın vaqe olmuş bir səhifəsidir. Bu küçənin tarixi uzundur. İçərisində belə qanlı səhifələri yüzlərcədir. Burada Hacı Aslan yalnız bir deyildi, bir neçə idi. Hamısının özünə görə hörmət və nüfuzu, xalq arasında sayılacaq mövqeyi vardı. Yalnız bir təvavütləri var idi ki, bunların bir qismi kiçik, bir qismi də Hacı Aslan kimi çox böyük idi. Nəhayət, 1905-ci il inqilabının dalğaları Qafqaz dağlarını aşaraq Azərbaycanın, xüsusilə bu küçənin sakitliyini xəlaldar edib, durğun həyatını çalxalandırmağa başladı. İki qüvvə üz-üzə gəldi. Mübarizə və çarpışmaq lazım idi. Hər yerdə, hər mühitdə haqsızlığın, qolu gücüllüyün, zorbalığın əleyhinə çıxışlar olurdu. Məhəlli hökumət zəif düşdüyü üçün nüfuzu yoxdur.
Şəhərin əmin-amanlığı, vətəndaşların şəxsi hüquqlarını müdafiə etmək, zorbaların zülm və istibdadına bir nəhayət vermək, haqsız tökülən qanların qarşısını almaq məqsədi ilə şəhərin ağaları, xalqın seçilmiş nümayəndələri Bakı Bələdiyyəsinə toplanıb bir cəmiyyət düzəltdilər. Bu cəmiyyətə sülh və səlah adı verilmişdi. Məqsədi bu küçədə nizam və qaydanı saxlamaq, qanunsuz hərəkətlərə yol verməmək idi. Əgər Bakı Bələdiyyəsinin arxivini axtarsaq və ya o zamanki qəzetlərin səhifələrini vərəqləyib bu cəmiyyətin kimlərdən ibarət olduğunu bilmək istəsək, görəcəyik ki, onun rəyasət heyəti içərisində bizim tanıdığımız bir adam da vardır. Bakının mötəbər tacirlərindən bələdiyyə üzvü Hacı Aslan. Hacı Aslanın 1905-ci il inqilabı günlərində bir çox çıxışları olmuşdur. Mən onun bir çıxışını yaxşı xatırlayıram. İrtica qüvvətlənmək istəyirdi. Birinci Dövlət Duması hələ qovulmamışdı. Burada həqiqi Rus xalqı adı ilə bir cəmiyyət təşkil olunmuşdu. Bunlar Bakı proletariatının beynəlmiləl şüarı ilə yapdıkları çıxışlara müqabil bəzi müfəttinanə işlər görürdülər. Bu zamanlarda bu küçədə böyük bir nümayiş dəstəsi düzəlmişdi. Dəstənin önündə Hacı Aslan gəlirdi. Arxası ilə süvari Kazak bölüyü gəlirdi. Zurna balaban qaytağı çalır. Hacı Aslanın adamları da papaqlarını gözlərinin üstünə qoyub oynayırdılar. Təzə pirə toplaşan bu nümayiş dəstəsi böyük kilsə həyətinə gəldi. Burada Bakı Qradonaçalniki və sair bu kimi böyük hökumət məmurları Hacı Aslanı alqışladılar. Kilsənin həyətinə bir kürsü qoyuldu. Hacı Aslan özünün div kimi vücudu ilə o kürsünün üstünə çıxdı, nitq söyləyəcəkdi. Hər tərəfdə səsləri eşidildi. Hər kəs sakit oldu. Hacı Aslan, cəmaət, dedi. Hər kəs padşahı istəmir, onun arvadını. Cəmaət onu alqışladı. Hacı Aslan əlavə etdi. Cəmaət, siz də deyin, padşahı istəməyinin arvadını. Nümayişçi dəstəsindən böyük bir gürültü qalxdı. Hər kəsin ağzında onun söylədiyi sözlər təkrar edilirdi. Bu söz sanki onların şüarları, ruhlarında bədii həyəcanlarına oxşayan ahəngdar nəğmələr idi. Hansı bir şey axıradək bir hal ilə qalmışdır ki, Hacı Aslan ölüb getdi. Bütün küçə xalqı onun matəmində ağladı. Hər yerdə hər kəs onun fəzilətindən, böyüklüyündən bəhs edirdi. Bu küçə xalqı özünün ağasını, rəhbərini itirmişdi. Lakin bir iş vardı ki, o ağasız, rəhbərsiz qalmırdı. Hacı Aslan özünün toxumlarını bu küçəyə geniş surətdə səpmişdi. Hər tinbaşı Hacı Aslan xasiyyət və təbiətində, Hacı Aslan taktikasında adamlar ortaya çıxmışdı. Bunlar hər biri küçə içərisində, xalq arasında Hacı Aslan olmaq istəyirdi. Onlar get-gedə böyüyür, inkişaf edir, qolqanad açırdılar. Lakin bir hal vardı ki, zamanın cərəyanı başqa bir cəhət idi. Bu toxumlar hər nə qədər böyüyür, yarpaqlanırdılarsa da özlərini göstərə bilmirdilər. Bunun üçün böyük bir tarixi hadisə lazım idi. Bu hadisə 1917-ci ilin fevral inqilabı idi. Fevral inqilabı bu mübariz toxumlara inkişaf üçün bu küçədə müsait bir zəminə hazırladı. İndi Mədəniyyət Sarayı adlanan Sabiq İsmailiyyədə bütün Qafqaz müsəlmanlarının birinci qurultayı toplanmışdı. Burada Hacı Aslanı qol-qanad açmaq istəyən toxumlarından bəziləri millət nümayəndəsi olaraq iştirak edirdilər. Qurultay Azərbaycanlıların gələcək müqəddəratını həll etmək istəyirdi. O məsciddə başı çadrasız bir qadının çıxışı böyük bir gürültüyə səbəb olmuşdu. Qurultay iki yerə bölünmüşdü. Bir qismi başı açıq qadının bir an əvvəl kənar edilməsinin, ikinci qismi onun axıradək qurultayda iştirakını istəyirdi. Hacı Aslanın toxumlarına özlərini göstərmək, mövqeyə hakim olmaq zamanı yetişmişdi. Qurultay nümayəndə qadının çadıra məsələsini həll etməklə uğraşarkən Hacı Aslan vaxtilə xam tazlarına dovşan tutmaq təlim etdiyi küçədə onun daha yaxşı açılmamış kiçik toxumları başı, çadralı qadın və qızların ayaqlarından çəkmələrini çıxartdırıb başmaq geydirirdilər. Hər yerdə Hacı Aslanlar baş qaldırmışdılar. Fevral inqilabını Oktyabr inqilabı təqib etdi. Bir çox kölgəli qüvvələr Oktyabr inqilabının bu küçəyə keçməsinə mane oldu.
Hacı Aslanın toxumları indi başqa türlü rəngdə görünmək istəyirdilər. Ayaqlarının altı daha möhkəm deyildi. Öz gələcəklərindən tamamilə arxayın deyildilər, yenilər ilə bir növ rəftar edirdilər. Bəzi vaxt çarpışır, hücuma keçirdilər. Din, şəriət, Quran onların əlində böyük bir vasitə idi. Belə qeyri-müəyyən bir zamanda bu küçənin üzərindəki qalın kölgələr qalxdı. 2 il yarım sonra Oktyabr inqilabının dalğaları Xəzər dənizini aşaraq coşqun bir sel kimi bu küçənin hər yerinə, hər tərəfinə yayıldı. Hər bir şey alt-üst etdi. Əsrlərdən bəri kök atmış qocaman ağacları bütün əsasından qoparıb atdığı kimi Hacı Aslanın böyük, kiçik toxumlarını da kökündən çıxarıb gedər-gəlməz diyarına sövq etdi. Küçə təmizləndi. Keçən gün mən həmin küçə ilə keçirdim. Bir məhəllə baqqalı dükanının qarşısında Hacı Aslanın tamamilə qocalıb işdən düşmüş adamlarından bir neçəsini oturmuş gördüm. Ötə tərəfdən böyük bir pioner dəstəsi gəlirdi. Qız, oğlan bir-birinə qarışmışdı. Onların keçib yolun açılmasını gözləyirdim. Adamlar arxam tərəfdə bir-birləri ilə danışırdılar. Onların birisi keçmiş zamanını xatırlamış olmalı ki, yoldaşının sözünü kəsərək ürəyinin ən dərin bir yerindən dedi: "Ay Hacı Aslan, Allah sənə rəhmət eləsin." İkincisi də dərindən bir ah çəkərək dedi: "Allah ona rəhmət eləsin, ölməli kişi deyildi." Mən də dönüb dedim: "Allah ona dırnaq arasında rəhmət eləsin."